Salam əziz abituriyentlər. 10 iyun 2020-ci ilə düşən buraxılış imtahanlarının davamını izah eləyəcəm 11-ci siniflər üçün. Uğurlar hər birinizə. Demək, 80-ci suala davam edək. Diaqramda Vaqifin bir həftənin 6 günü üzrə də dərs oxumağa sərf etdiyi saatların miqdarı göstərilib. Gördüyünüz kimi saatların miqdarı və burada da günlər var. İndi bizə şərtdə deyir ki, diaqramı əsasən cədvəli doldurun. Uşaqlar, bunlar cavab kartında, yəni cavab vərəqində izahlı həlləri tələb olunan sual tiplərinə aidddir deyə. Bizə burada cədvəl yoxdur. Yəqin ki, cavab kartında, yəni uşaqlara təqdim olunan cavab vərəqlərində orada cədvəl var. Burada biz bilmirik nəyi soruşur. Ola bilər modanı, medianı, ədədi ortanı və yaxud ən böyük fərqdən hər hansısa birini və yaxud da hər birini, yəni dördünü də tapmağı tələb eləyə bilər. Ona görə mən sizə izah edirəm bu sualı ki, necə həll eləyəcəyik. Uşaqlar gördüyünüz kimi vaqif. 1-ci gün 3 saat dərs oxuyub, 2-ci gün 4 saat, 3-cü və 4-cü günlər 5 beş saat, 5-ci və 6-cı günlər də 4 saat dərslə məşğul olub. İndi əgər biz bunu həmişə yaddımızda saxlayaq ki, günləri belə sadə şəkildə yazdırıq. 3 4 5 5 4 4. Yəni belə burada 1-ci gün 3 saat, 2-ci gün 4 saat və bunları qeyd eləmişəm. Və yadda saxlayın ki, həmişə azdan çoxa doğru, yəni kiçikdən böyüyə artan sıra ilə bu ədədləri cərgə ilə yazırıq. Bir dənə 3 var, 3 dənə 4 var, 2 dənə də 5 var. Gördüyünüz kimi belə qeyd eləyəndən sonra, əgər modanı soruşursam, Moda uşaqlar, ən çox təkrarlanan ədəddir. Gördüyünüz kimi ən çox 4 var. Ona görə moda nəçi olacaq? 4 olacaq. Medianı necə tapırıq? Azdan çoxa doğru düzlükdən sonra. Əgər ədədlər tək saydadırsa, bax məsələn 5 ədədi olsaydı ən ortadakı ədəd götürülürdü. Medium orta deməyir ümumiyyətcə. Yox, əgər cüt saydadırsa, ortadakı 2 ədədin ədəd ortası tapılır. Ədəd ortası necə tapılır? Yəni bunları toplayıb 2-yə bölürük. Yəni median Kaç sayı da sıran ortadakı ədəd götürülür. Yox, cüt saydadırsa, ən ortadakı 2 ədədin cəminin yarısı, yəni eləyir, neçə? 4. Gördüyünüz kimi median da oldu 4. Sonra uşaqlar ədədi ortan, ədədi ortanı orta, orta, sadədir, hamı bilir şükür Allah'a, topluyuruq bölürük sayına. Yəni 6 ədəd olduğu ona görə 6-ya böləcəyik bunların da cəmini. 3, 3 + 4 + 4 + 4, 4 + 5, 5 + 5 toplayıb 6-ya bölməliyik. Demək 6-dan bərlər 12, bu da 10, 22 + 3, 25-i 6-ya böləndə 4 tam qalıq ədədi alındı. Yəqin ki, belə bir cavabı da yaza bilərsiniz ora. Bir də var ən böyük fərq. Uşaqlar, ən böyük fərqi necə tapırıq? Ən böyük ədəddən, bax bunların həmişə ən sağ ucu, bu şərtlə ki, azdan çoxa doğru düzülsün. Ən sağ ucdan ən sol ucu çıxırıq. Yəni 5-dən 3-ü çıxırıq. Yəni ən böyə də, ən kiçiyə də çıxanda ən böy fərq alınacaq da məlum məsələdir ki, o da oldu ən böy fərq. Iki. Yəni orada verilən cədvələ əsasən siz onu dolduracaqsınız uşaqlar. Sonra baxaq 83-cü suala. 83-cü sualda gördüyünüz kimi deyir ki, A parametrinin müxtəlif qiymətlərindən asılı olaraq y = ax kvadrat funksiyasının qrafiki verilib. Və diqqətlə baxsanız görərsiz ki, bə, bu xətt qarada hər iki tərəfdə, yəni orda necə çəkilibsə mən də elə çəkmişəm. Dörd qrafik, yəni bundan qabaqdadır, üçü də bundan sonradır. İndi sual belədir ki, təsadüfi seçilmiş iki qrafikdə a 0-dan böyük, 1-dən kiçik olması hadisəsinin ehtimalını tapın. Əzuşuğlar. Bilirsiniz ki, bu y = x kvadratı əslində y = ax kvadratının xüsusi bir formasıdır. Yəni hal-hazırda burada a = 1-ə. Düzdürmü? İndi burada iki hal var. Bir var, a > 1-dən birinci hal. İkinci hal da ondan ibarətdir ki, 0 ilə 1-in arasındadır. Düzdürmü? İndi baxaq görək bunu niyə fərqləndiribdi? Ona görə ki, bu qara, yəni tünd, daha qalın xəttlə çəkilmiş qrafikdən y oxuna yaxınlar birinci halda uyğundur, x oxuna yaxınlar ikinci halda uyğundur. Niyə? Mən sizə onu izah edim. Baxın uşaqlar, məsələn istəmindən bir nümunə qoysanız, görərsiniz ki, x kvadratının əmsalı böyüdükcə y-nin qiyməti, yəni hündür artır, böyük olur, y oxuna tərəf yaxınlaşır bu qrafik. Baş üstəmdir. Amma məsələn, burdakı bir ədəd, ə, tutaq ki 1/10 olsa, 1/100 olsa, ən azından 1/3 olsa, 1/2 olsa belə o x oxuna yaxınlaşır. Ona görə də bu, yəni belə enli qrafiklər olur. Aydındırmı? Bu yüzdən yəni istəyisiz nümunə olaraq göstərəm ki tam sizə çatsın. Məsələn, y = x kvadratıdsa, x-ə, y-ə qiymət verək uşaqlar x olanda 1, y olur 1. x 2 olanda e, deməli bu şərtlə insi x kvadratı yazaq belə. Yəni ki, x 2 olanda bu olur 4, x 3 olanda bu olur 9, 4 olanda tutaqcə olur 16. Aydındımı? İndi tutaqcı y = 3x kvadratı yazıram mən. 3x kvadratı kimi yazsam, x-ə və y-ə qiymətlər versəm, tutaqc x-ə 1 verəndə bu olur 3, 2 verəndə 12 3 verəndə 27, 4 verəndə 48. Və eyni kimi sadəcə olaraq 1/3-lə yazacağam uşaqlar. Demə y bərabər tutaq ki 1/3 x-in kvadratı olsun. x-ə mən 1 versəm y olur nə? 1/3. 2 versəm olur 3/4. 3 versəm olur 3. 4 versəm olur 3/16. Gördüyünüz kimi x-in əmsalı 3 olanda, yəni 1-dən böyük olanda y-lər daha böy ədəd elədir, amma 1/3 olanda daha kiçiy ədəd elədir. İndi düşünün ki, düşünün ki, qrafik məsələn 1-də 3 versin və yaxud da 1/3 versin. 1 var, uşaqlar belə keçsin qrafik. 1 də var, şey belə keçsin. Görün hansı daha yəni kiçidi. Bu kiçidi. Deməli, 3x kvadratı olan Yəni x kvadratın qarşısı 1-dən böyük olan ədədlər y-ə yaxınlaşır, lakin 1/3-lər, 1/4-lər olan da x-ə yaxınlaşır. Aydındır, əzuşaqlar. Onda yəni bizdən bunu soruşur, ikinci halı araşdıracağıq. E, Bax bu xəttdən aşağıdakılar 0 və 1 arasında olan hala uyğundur. İndi baxaq görə burada sual necədir sual oydu ki, təsadüfə seçilmiş 2 qrafik. Yəni biz 2 qrafik seçəcəyik və burada neçə dənə qrafik var ümumiyyətlə? 8 dənə. Yəni bunlar cütdür deyənə 8-ə səhqizdə kifayətdir. 8-dən 2 hal var. Yəni burada mümkün, bütün mümkün hallar kombinizon 8-dən 2-dir. Hal-hazırda bunu belə yazırlar. Yəni sizin kurikulum metodu ilə belə öyrədirlər kitablarda. Və əlverişli halların sayı isə Gördüyünüz kimi bu qrafikdən sağda cəmi 3 qrafik var. O da olacaq komunion 3 elementdən 2. Yəni 3 burada, 2 burada yazılır uşaqlar. Ehtimal necə tapılır? Ehtimal belə tapılır ki, P a bərabərdir əlverişli halların sayı məxrəcdə. Bağışlayın. Müm bütün mümkün halların sayı məxrəcdə, əlverişli halların sayı isə surətdə. Və bunu da həll eləməyi artıq bilirsiniz. Bu 3 elementdən içidir, uşaqlar. Yəni ki, 3-dən 2 vahid, vahid geri gəlirik. 3 * 2, burada da 1 * 3, burada da 8-dən 2 vahid geri gəlirik. 8 * 7, burada da qabağa gedirik 1 * 2. 1 * 2-lər ixtisara getdim. Burada qaldı 6, burada qaldı 56. İxtisar getsəm 28də 3. Əgər bu üsulu sizə yazmaq çətindisə uşaqlar, əsl yolu ilə də öyrətdim. Burda 3 faktorial, burda 2 faktorial vur 1 faktorial, yəni 3-2, burda da 8 faktorial. Demə, 2 faktorial vur 6 faktoriallar. 2-lər burdan getsin, uşaqlar. Və onu elə yazandan sonra burda 3 faktorial nə idi? Bunu istəyirsiniz bura qarışmayaq. Yəni burdan davam eləyəz uşaqlar bərabərli. Deməli diqqətli olum. Bunun davamını gedirəm bu tərəfdən. 3 faktorial olur. 3 * 2 * 1. Burada da 6 faktorial qalsın yerində. 8 faktorial əslində 1-dən 8-ə qədər ədədlərin hasilidir. 6-ya qədər olur 6 faktorial * 7 * 8. Və bunlar 7 oldu 56 da 6. Yəni eyni ilə bayaqki cavab kimi. Aydındırmı? Belə sonra baxırıq 84-cü suala. Demək, maraqlı sualdır. Müstəviyə 16 santimetr məsafədə yerləşən nöqtədən bu müstəviyə uzunluqları 70 santimetr olan bütün mümkün maillər çəkilib, maillərin əmələ gətirdiyi səthin sahəsini tapın. Bu maraqlı sualdır uşaqlar. Baxın, bir dənə müstəvi fikirləşin ki, bu bura müstəvidir. Bundan 16 santimetr məsafədə yerləşən nöqtə bax budur. Yəni hündürlükdür bu. Əzuşaqlar 16 santimetrdir. Və bax bu müstəvidir elə bir şey. Bura eyni uzunluqda bütün üzdə 70 santimetr uzunluğunda bütün mümkün maillər çəkilibdi. Diqqətli olun. Bax belə belə biz maillər çəksək bura. Burada bir konus yaranacaq əzuşaqlar. Konus yaranacaq ki, bax belə. O konusunda şəklin belə təsvir eləyə bilərik sizin üçün. Oldu ba belə bir konus. Və həmin konusda, demək, hündürlük bu da buna doğran deyirlər. O hal-hazırda deyir 20 sm-dir. Üz istən burda 20 olmalıdı. Mən çaşıb 70 yazmışam. 20 sm-dir. Onda biz Pifaqorla, baxın, burada bir düzbucaqlı üçbucaq yarandı buranı tapa bilərik. Hansı ki, həmin konusun oturacağının radiusudur. Onu necə tapırlar? 20-nin kvadratından, uşaqlar, 16-nın kvadratını çıxırıq kökün altında. O da 400 - 256 verir 144. Kökdən də çıxır 12. Aytdım mı? Yəni bax bura 12 oldu. İndi diqqətli olun. Bu bizdən o mailələrin yaratdığı fiqurun sahəsini istəyir, uşaqlar. Bax həmin o mailələrin yaratdığı da olacaqdı P R L. Və P-si 12-dir, R 12-dir, L-i də veriblər ki 20-dir. O da olur 240 P. Belədir uşaqlar. Yəni siz onu təsəvvür eləyə bildinizmi? Bax bir dənə dairə yarandı ki, onun da uşaqlar, demək, diqqətli olsasınız bax belə konusların, yəni maillərin yaratdığı belə bir dəir yarandı. O da yan sətdi. Bu konusun yan sətdən sahəsi deməyidir. Belə. Sonra baxırıq 85-ci suala. Diaqramda ABCD paraleoqramının təpə nöqtələrindən üçünün koordinatı verilib. Və paraleqramın C dil tərəfinin orta nöqtəsinin koordinatlarını soruşur. Üşallah bu şəkil biraz çaşgırdı görsənə bilər, sadədir. Yəni deyir ki, A nöqtəsinin koordinatları, bax bu x-dir, bu xətləşdirilmiş xəttlə göstərilən x-dir, yəni x2-dir, y-i 4-dür, belə yazacağıq. Cənnət təpə nöqtələri sizin işləyicinizlə yazaq. Deməli A 2 4-dür. B 4 7-dir. C 8 7-dir və D-ni bilmirik. X, Y. Aha. Biz bunu uşaqlar birbaşa koordinat sistemi çəkməklə də sizə göstərə bilərik. İstəyirsiniz çəkim göstərək ki, rahat olsun. Məsələn, A 2 4-dür, tutaq ki, A olsun. Daha doğrusu bura 2-dir, bura 4-dür. A nöqtəsi burdadır. Bu birisi 4 7-dir, tutaq ki, 4 buradır, 7 buradır, bu B nöqtəsidir və belə bir paraleqram olacaq artıq. C 8 7-dir. 8-dir burası, 7-dir. Və D-ni istəyir məndən. D-ni biz tapacayıq. Aydındımam? Belə uşaqlar, əslində bunu mən görüntü olaraq çəkə bilərəm, lakin bizdən burada cavabı tələb olunan sual tipidir. Yəni sizə onun tapılması qaydasını izahlı şəkildə tam vermək istəyirəm. Uşaqlar, biz bilirik ki, paraleoqramdsa qarşı tərəflərin uzunluqları bir-birinə bərabərdir, düzdürmü? Və Bə bura da D yazsam, BC-nin uzunluğu bərabərdir AD-nin uzunluğuna. BC B-nin B-dən C-yə qədər olan məsafə yazırıq. 8-dən 4, düzdürmü? Yəni 8-dən 4-ü çıxanda ki məsafə bərabər olmalıdır X-dən 2-ni çıxanda ki məsafəyə. 4 = X - 2, X = 6 eləcə də eləcə də uşaqlar. Bu bizim x üçün yazdığımız ifadə idi. Yəni burada yazmalı idi x, x2 - x1. Eyni zamanda y üçün də eyni ifadəni yaza bilərik ki, 7 - 7 = olmalıdı y - demə biz b ilə c-ni, a ilə də y - 4. Oradan da y-in də 4 olması çıxır. Yəni uşaqlar D nöqtəsinin koordinatları oldu E, Gördüyünüz kimi 6 və 4. Aydındırmı? D64-dür. Burası 6-dır. Elə burdan görsənir uşaqlar əslində ki, y2-dir. Yəni bu şəkildə çəksəniz sizə müstəbbal verərlər. Belə yazdıqdan sonra yazırıq. Bax bu tərəf D-dir. 64 və bu tərəfdə C-dir. 87. 8, 7. İndi bunun orta nöqtəsi. Yani şu anda bu parligram bu tərəfdədir. Bizi ancaq bunun orta nöqtəsini istədiyinə görə yazarıq. Deməli, M. Tutaq ki, M0 yazaq. M0'ın koordinatları necədir? X0, Y0. Və buradan da X0 bərabərdir. X1 üstəcəl X2 böl 2. Y0 da bərabərdir. Y1 üstəcəl Y2 böl 2. Bu zamanda x-ləri toplasaq 8 + 6 / 2 eləyir 7. Burda da uşaqlar 7 + 4-ü toplayıb 2-yə bölsək 11 / 2 o dilir 5.5. Yəni m0-ın koordinatların əvvəlcə məhsul kimi yazaq ki, bunu sonradan tapmış olduğumuz bilinsin və o da olacaq 7 ilə 5.5. Yəni doğru cavab budur uşaqlar. Uğurlar arzu edirəm hər birinizə inşallah buraxılış imtahanını uğurla verərsiz. Bizler de teşekkür ederim.